Salam değerli izləyicilər, kanalıma xoş gəldiniz. Bugün ballı tort hazırlayıram. Hazırlama qaydasına keçək. Bunun üçün bizə lazımdır 6 stəkan un. Ələkdən keçirib bir kənara qoyuram. Daha sonra ayrı bir qabda 2 stəkan şəkər tozu, 3 ədəd yumurta, 3 xörək qaşığı bal. Bunları da yaxşı-yaxşı qarışdırıram. Tam bir-birinə qarışana qədər qarışdırıram. Və ayrı bir qabda 150 qram kərə yağını əridirəm. Burada yağı çox əridib dağ eləməyə ehtiyac yoxdur, yəni olmaz. Sadəcə yağ ərisin, kifayət eləyir. Yağı əridib isti-isti üzərinə həmən qarışımı əlavə eləyib yenidən qarışdırıram. Şəkər tozu tam həll olur və üzərinə 2 çay qaşığı soda əlavə eləyib qarışdırıram. Burada diqqət eləmək lazımdır ki, qab geniş olsun. Yəni sodanı əlavə etdikdən sonra burada köpüklənir, həcmi artır məhlulun. Yəni daşma ehtimalı olmasın deyə qabı geniş götürmək lazımdır. Deməli məhlulun rəngi qızıl rəng olana qədər bişirirəm və qazın üstündən götürüb hansı ki 6 stəkan un elədim, hazır saxladım. Həmən unu hissə-hissə əlavə eləyib xəmiri yoğururam. Bu məhlulun üzərinə əlavə eləyirəm və xəmiri yoğururam. Burada fikir verin. Deməli xəmiri unu əlavə elədikcə, qarışdırdıqca xəmirin rəngi tündləşir, karamel rəngi alır. Yəni bildirmək istəyirəm ki, qazın üstündə bişirdikdə, yəni çox bişirib rəngin qaraltmağa ehtiyac yoxdur. Sadəcə qızıl rəngi olana qədər bişirsəniz yetərlidir. Onsuz da unu qatdıqdan sonra rəngi tündləşir, karamel rəngi alır. Deməli xəmiri yoğururam. Sonda artıq qalan unu ki biraz saxlayıram. Sonda xəmiri də unun üzərinə əlavə edib süfrənin üzərində bütün unu xəmirə yedirdirəm. Tam 6 stəkan unun hamısı bu xəmirə istifadə olundu. Xəmiri yoğurduqdan sonra 8 kündəyə ayırıram. Siz istəsəniz kündənin sayını artırıb və yaxud azalda bilərsiniz. Lakin mən düşünürəm ki 8 kündə ən gözəl qədərdir. Kündənin sayı 8 gündə. Burada bizim tortumuz 28 diametr olacaq. Yəni tortun hündürlüyü gözəl hündürlükdə olacaq. Yəni, çox hündür olmayacaq, çox alçaq olmayacaq. Hündürlüyü də gözəl olacaq. Yəni tortun razmerinə görə. Deməli xəmiri kündələri 8 gündə etdikdən sonra xəmiri soyuducuda gözlədirəm bir 40 dəqiqə. Daha sonra bir-bir yuxaları yayıb bişirirəm. Çox da tezdə bişir. Hardasa hərəsi bir 4 dəqiqə, 5 dəqiqə çəkir hər yuxanın bişməsi. Səngəllə də iz qoyuram ki, artıq qabarıqlar əmələ gəlməsin. Yuxanı bişirdikdən sonra mən qapaqla kəsirəm. Yəni əvvəldən kəsmirəm ki, xəmir tortun ətrafı tam daha səliqəli olsun deyə bişdikdən sonra qapaq vasitəsilə kəsirəm. Yuxa bişdikdən sonra çox gözəl, yumuşaq bir yuxalar alınır. Lakin soyuyandan sonra yuxalar bərkiyir. Quru kimi olur. Bu belə də olmalıdır. Yəni buna görə narahat olmağa heç bir səbəb yoxdur. Onsuz da kremləyəndən sonra tort yumuşaq olur. Yuxaların hamısını eyni qaydada bişirdikdən sonra ətrafından çıxan artıqları blenderdən keçirib ovun halına gətirirəm. Yəni tortun üzəri üçün istifadə edəcəm və tortumuzu kremləyirəm. Əziz xanımlar, kremin hazırlama qaydası YouTube kanalımda var. Yəni istəsəniz buyurub baxa bilərsiniz. Lakin mən burada həmən hansı ki kanalımda krem hazırlamışam, həmən kremə mən burada qaynanmış, qatlaşdırılmış süd də əlavə eləmişəm. Və burada fikir verirsinizsə, deməli tortu kremlədikcə kremini çox az çəkmirəm. Biraz kremini bol eləyirəm. Yəni ballı tortun kremi biraz bol olanda daha yaxşı olur. Yuxalar elə bil o kremi canına çəkir, daha yumuşaq olur da. Kremi az olanda tort quru ola bilir. Deməli tortu tam yığdıqdan sonra üzərini ovuntu ilə örtürəm. Mən bu tortu elə bil bir gün saxladım. Otaq temperaturunda saxladım. Soyuducuda saxlamağa da ehtiyac yoxdur. Bir gün saxlayıb daha sonra servis etdim. Çox da gözəl, yumuşaq, ləzzətli bir tort alınmışdı. Tortun üzərini tam ovuntu ilə örtürəm. Daha sonra üzərini şəkər pudrası ilə bu formada
ələkdən keçirib, yəni şəkər pudrası ilə ələyib üzərinə forma verirəm. Daha sonra həmən bu formaların ətrafını da karamellə bəzəyirəm. Yəni məqsədim odur ki, burada arının pətək formasını alındırmaq. Tortumuz tam hazır oldu. Deməli, bir gün gözlədikdən sonra mən tortu servis edirəm, kəsirəm. Çox gözəl, yumuşaq, çox ləzzətli bir tort alınıb həqiqətən. İnşallah siz də bu qaydada hazırlasanız, əminəm ki, dadından məmnun qalacaqsınız. Əgər bəyəndinizsə, zəhmətə dəyər verib bəyənmə düyməsinə toxunmağı unutmayın. Hələlik.